sürücü eğer içip yola çıxırsa, bilə-bilə yox, amma Qurbanovuna çıxır. Adam vura bilər, 2 nəfəri vura bilər, 3 nəfəri vura bilər, dayanacağa girə bilər, nə bilim, başqa maşınla toqquşa bilər. Ona görə mən bir təklifim var. Təklif ondan ibarətdir ki, o qədər qorxulu şeydir ki bu. Deməli, o qədər qorxuludur. Bunun cəzası biraz da artırılmalıdır. Çünki əgər yenə də bu boyda böyük cəzalardan başqa, yenə də cərimələrdən başqa, yenə də insanlar bəziləri içib otururlarsa, deməli o cərimə azdır. Cərimə. Ümumiyyətlə iki şey var sürücünü islah etmək üçün. Maarifləndirmə, hansı ki biz müxtəlif verilişlərdə siz qarışıq, biz qarışıq, maarifləndirmə. Deməli, Rusiyada bir söz var, deməli, metod knuta i pralita. Bu nədir? Qoğal və qamçı. Deməli, qoğal nədir? Maarifləndirici verilişlər, insanları başa salırsan. Bu Mükafat da eyni zamanda. insanlara təsir edir. Amma müəyyən qism insanlar var ki, onlar söz başa düşmürlər. Onlar maarifləndirmə, onlara qamçı, dırnaq içində qamçı lazımdır. Qamçı nədir? Cərimə. İçməyə görə cərimə çox böyük olmalıdır.